MotoGP adlı yarışın 3 kat çempiyonu 23 yaşlı Marc Marquez Hanenkam dağ yamacını motosikletle keçib. Bununla bağlı Red Bull YouTube kanalında video çarx paylaşıb. Motosiklin qarda rahat üşütməsini təmin etmək üçün ona əlavələr edilib. Honda RC213V motosiklinə tikanlı şinlər geyindirilib. Bu şinləri hazırlayan Frankie Zum speedway yarışlarında motosikletlərə rezinlər düzəldir. Xiaomi şirkəti enerjisi 2 gün kifayət edəcək Redmi Note 4 smartfonunu təqdim edib. Full HD ekranlı 5.5 dümlük aparatın dizaynı Mi Max fabletini xatırladır. Yenilik metal korpus, önü isə şuşa panellə əhatələnib. Note 4-ün qapağı altında Adreno 506 video sürətləndiricisi olan Snapdragon 625 prosesoru və 4100 mAh həcmli bateriya yerləşir. Smartfonda hətta yarım saat oyun oynasanız, korpus yenə soyuq qalacaq. Arxa qapaqda 13 megapiksellik fotomodul quraşdırılıb. Onun pikseli isə əvvəlkindən 25% daha çoxdur. 5 megapiksellik ön kameraya sahib olan aparat 2 SIM kartı dəstəkləyir. Note 4-ü 3 konfigurasiyada əldə etmək olar. 2 GB operativ və 32 GB daxili yaddaş 146 dollara, 3 və 32 GB-lıq 161 dollara, 4 və 64 GB-lıq isə 190 dollara təklif edilir. Mobil aparat artıq sifarişə hazırdır. Deyilə bilən texnologiya olan virtual reallıq eynəkləri son vaxtların ən məşhur məhsullarından biridir və belə görünür ki, gələcəkdə onlara daha çox rast gələcəyik. Biz bu cihazı əslində son bir neçə ildə alışmağa başlamışıq. VR avadanlıqlarını ən çox məşhur edən Oculus Rift-in kifayət qədər ön plana çıxmasından sonra VR və AR cihazlarında sanki bir partlayış yaşanıb. Və geyilə bilən texnologiya sektoru da bu partlayışın təsiri ilə sürətlə yüksəlib. Ancaq virtual reallıq eynəklərinin sələfləri çox daha keçmişə gedib çıxır. 1993-cü ildə texnologiya ilə həddən çox maraqlanan xəyalpərəst bir gənc VCR idarə panelinin və lensləri uğurlu bir formada istifadə edərək özünə əl işi virtual reallıq eynəyi hazırlayıbmış.